Dövlət Vergi Xidmətinin Şərqi Zəngəzur Ərazi Vergilər İdarəsi Laçın şəhəri və Ağalı kəndində sahibkarlarla görüş keçirib. Görüşdə Laçın, Cəbrayıl, Zəngilan, Qubadlı rayonlarında sahibkarlıq fəaliyyəti ilə məşğul olan vergi ödəyiciləri iştirak ediblər. 70-dən çox mikro və kiçik sahibkarlıq subyektinin qatıldığı tədbirdə vergi ödəyicilərinin dövlət qeydiyyatı və uçotu ilə bağlı məsələlər, azad olunan ərazilərdə sahibkarlığın inkişafı istiqamətində dövlət tərəfindən atılan addımlar, tətbiq edilən güzəştlər, sosial sığorta subsidiyalaşdırılması barədə ətraflı məlumat verilib, sahibkarların çətinlikləri dinlənilib.